hoş gördük. Reallığa Azərbaycanlı baxışı ilə baxacağıq. Bir Azərbaycanlının nəzəri üçün ifrat önəmli hadisələrdən biri ötən həftənin sonunda Facebookda söyüş söylüyünə görə 4-5 nəfərin məsuliyyətdə cəlb edilməsi idi. Söhbət polisə dəstək üçün Yaşa Mənim Xalqım oxuyan konservatoriya tələbələrindən və onlara qarşı aparılan son dərəcə agressiv trolling kampaniyasından gedir. Necə? Trolling dediğin, trollingi siz edirsiniz. Əzizim, bu isə sadə insanların onlara münasibəti idi. Bağışlayın, təqdim eləmək yadımdan çıxmışdı. Demə, Gog. Jurnalistləri sevməyən, narazı vətəndaş, dövlətin mövqeyindən çıxış edən şəxslərə skeptik yanaşan sosial şəbəkə fəalı. Skype-la proqramımıza qoşulur, axıra qədər bizimlə qalaraq verilişi mənim burnumdan gətirir. O, sosial şəbəkə kütləsinin nümayəndəsidir, biz isə həm də həmin o kütlədən danışacağıq. Ona görə də maraqlı olacaq. Trolling demişkən, bizdə bu söz tamamilə yanlış anlaşılır. Trolling kimisə, nəyisə, hansısa partiyanı, siyasi qüvvəni, yaxud hakimiyyəti təbliğ etmək deyil. Trolling insanları elədikləri hərəkətə görə qısnamaq, sıxışdırmaq, həyatdan bezdirmək cəhdidir. Məsələn, ötən həftə həmin bir dəstə gəncə qarşı edilənlər klassik trolling örnəyidir. Bəli, bu trollingi həyata keçirənlərdən 5-6 nəfərin cəzalandırılması ölkənin ümumi qayğılarının, pandemiyanın fonunda çox kiçik hadisə kimi görünə bilər, amma əsl elə deyil. Çünki bu əslində o demək idi ki, Facebook adlanan aqressiya, söyüş, təhqir bir sözlə dostumuz demagog kimilərin sayəsində virtual zülmət səltənətinə çevrilən məkana yavaş-yavaş hüquq və qanun işığı düşməyə başlayıb. Hələ ki, lap azca. Amma əsas odur ki, o işığın ucu göründü. Bu, kiçik hadisə, amma nəhəng presidentdir. Çünki o deməkdir ki, sosial şəbəkə söyüşün, əxlaqsızlığın baş alıb getdiyi qaranlıq dalan olmaqdan çıxaraq, normal sivil məhliyə çevrilməyə başlayır. Bəli, şübhəsiz 4-5 nəfərin məsuliyyətə cəlb olunması ilə hər şey düzəlməyəcək və söyüşün də kökünün belə asanlıqla kəsiləcəyinə inanmaq sadə löflük olardı. Amma söydüyünün arxasında dayanmaq lazımdır. Prezidentindən sonra sosial şəbəkədə söyüş yazanlar ən azı 2 dəfə fikirləşməli olacaqlar. Payatonla, sosial şəbəkəyə sivilizasiya gəlirmiş. Yox bir, meşəyə insan gəlir. Oradakılar vəhşi zat deyirlər. İmkan verin, insanlar nə istəyirlər desinlər də, ürəklərini boşaltsınlar. Kim söylməlidirsə, söylüsünlər. Fikir azadlığıdır. Məni niyə söylmürlər ki? Ümumiliyyətlə, heç kimi durduq yerdə söylmürlər. Hə, bax, bu maraqlı oldu. Məsələn, razısanmı elə sənin özünü söylsünlər? Fikir azadlığıdır da. Mən axı söylməli bir iş görmürəm. Hə, indi isə iki qat maraqlı oldu. Söylməli iş necə müəyyən edilir? Olmaya, Facebook xuliqanlarının əlində xüsusi bir söyüş dozimetri var. Əgər kiminsə hərəkətinin yaydığı radiasiya dozanı aşsa siqnal verir, onlar da söyməyə başlayırlar. Belə bir anlayış ümumiyyətlə yoxdur, söylməli iş. Hər hansı bir hərəkət müəyyən normalara uyğun ola, yaxud olmaya bilər. Əgər hansısa sivil norma pozulubsa, bunun sivil də cavab tədbiri olmalıdır. Söylməli hərəkət, söylməli adam kimi pseudo meyarları isə şəbəkə xuliqanları öz əxlaqsızlıqlarını haqq qazandırmaq üçün uydurublar. Amma xuliqanlıq divarının üstünə hansı malanı vursan da, hansı rəngi çəksən də, xeyri yoxdur, mahiyyət dəyişməz qalır. Necə ki, bizim şəbəkə xuliqanları öz əxlaq şikəsliyini, uşaqlıqda almadıqları tərbiyəni, mənəvi cəhətdən naqis ailədən çıxdıqları faktını siyasət malası ilə malalayıb, ictimai mövqe rəngi ilə rəngləməyə çalışırlar. Güya ki, bunların söyüşü siyasi ictimai mövqe ifadəsiymiş. Güya bunların söyüşü xalqın səsiymiş və əgər biraz da dərinə geçsək, haqq, ədalət tanrısı özü şəxsən bunların dilini tərpədirmiş. Dilini niyə? Axı Facebookda söyüşü dil ilə söymürlər. Olsun barmaqlarını. Az qalıb onu desinlər ki, güya haqq, ədalət tanrısı özü şəxsən bunların barmaqlarını tərpədib kimlərisə söydürülmüş. Yaxşı görək də.
Az qala Facebookda söyüş söyənlərdən Solzhenitsyn səviyyəli dissidentlər düzəltmişdilər. Amma sən demə, onların əslində kim olduqlarının görünməsi üçün sadəcə polisə çağırılmaları kifayət imiş. Sosial şəbəkələrdə negatif fikirlər səsləndirməyimi, bəzi hadisələri paylaşdığımı səmimi etiraf edirəm və bundan peşmançılıq hissi keçirirəm. Mən əsgərim Səbail Vəloğlu, Yasınan rayon sakinlərin tərəfindən polislərin ünvanına oxunduğu mahnı videosunda bir xanımın yazdığı şərhə layiqsiz rəy yazdığım üçün həmin o xanımdan və onun ailə üzvündən özür istəyirəm. Sosial şəbəkələrdə artıq əsri yazmışam, səhv eləmişəm, bir də belə əməl eləmərəm. Bu da bizim sosial şəbəkə dissidentləri. Bəli, Facebookda bu adamlar şir, nər, üçbaşlı əjdaha idilər. Söyüş güllələrini təhqir pulemyotuna doldurub, qarşı tərəfi amansız çarpaz yaylım ateşinə tutmuşdular. Və güyə bunu edəndə siyasətlə məşğul olurdular. Bəs hanı o siyasət bunları təhqirə sövq edən inandıqları o pseudo-ideologiya? Sadəcə olaraq anturajı dəyişmək kifayət imiş ki, pərdələr qalxsın, sosial şəbəkə fəallarının əslində nə ilə məşğul olduqları görünsün. Orada da bu adamlar qarşılarında özlərindən zəifləri gördükləri üçün gərgədana dönmüşdülər. Bir tələbə qızı söyməyə nə var ki? Qızmış fil kimi xortumları ilə gəranay çalırdılar. Amma hünərin var, həmin söyüşü qanunla üzbəüz dayananda təkrar elə. Nə gözəldir, deyilmi? Qarşındakı insanı ən ağır söyüşlərlə təhqir edirsən, onun isə sənə hətta cavab vermək imkanı belə yoxdur. Və bunu qəhrəman ədası ilə orta əsr cəngavəri kimi özünü dartaraq eləyirsən. Facebook cəngavərləri şir ürəkli Rəşad Ət və qarasaqqal barbar Ossa. Bugün böyük igidliyi göstərərək, öz əqidələrini reallaşdırmaq üçün sosial şəbəkədə bir insanı, həmçinin onun ailə üzvlərini küçə söyüşləri ilə təhqir ediblər. Bununla da şir ürəkli Rəşad Ət və barbar Ossa ortaya siyasi mövqeyə, ictimai mövqeyə qoyub, xalqın səsini ifadə ediblər. Nə qədər absurd səsləndiyinin fərqindəsizmi? Mənim fikrim dağılmışdır. Sən də burada lap şitini çıxartdın, ha. Evində sakit oturan niyə söymürlər? Kimsə ictimai siyasi işlərə qarışırsa, xalqın reaksiyasına hazır olmalıdır. Bu da bir cür reaksiyadır də. Yaxşı görək. Əcəba, heç bütöv xalq da xuligan ola bilərmi? Özü də necə bir xalq? O xalq ki, əsrlərlə, hətta dünənə qədər, yox, niyə dünənə qədər ki? Lap elə bugün də qıza qadına söyüş söymək onun ən ağır tabularından sayılır. İndi həmin xalq qızı qadını söyməyi qəhrəmanlıq mı sayacaq? Yox, mənim əzizim. Əxlaq çolaqlığına siyasi don geyindirib, özünüzdən mübariz obrazı düzəltməyə çalışmayın. Burada məqsəd insanları mənəvi şantaja, daha dəqiqi əslində şantaj həddi də keçilib. Baş verənlər sözün tam mənasında mənəvi terrordur. Məruz qoyub, belə bir şərti diktə etməkdir ki, ya mənim xoşuma gələnləri danışmalısan, ya da sus. Dəhşətə bax ki, bugün başqa xalqlar nə ilə məşğuldurlar, biz isə 21-ci əsrdə söylmədən öz sözümüzü demək uğrunda mübarizə aparırıq. Problemə bax da. Günah özünüzdədir. Siz niyə oraya girirsiniz ki? Tutaq ki, insanlar polisi sevmirlər. Siz niyə qarışırsınız? Qoy vətəndaş polisini öz sözünü desin. Polis də vətəndaşının ona olan münasibətini eşitsin. Yeri gəlmişkən, əvvəlcə elə bu yerdəcə sabahki polis günü münasibəti ilə mən bütün polislərimizi təbrik edirəm. İstisnasız olaraq bütün polislərimizi. Niyəsinə biraz sonra aydınlıq gətirəcəyik. Sənin dediyinə gəlincə isə, əziz demagog, əvvəla bütün bunlar vətəndaş sözü deyil. İkincisi, lap tutaq ki, bu aqressiya qarşısı alınmadan aşdı-daşdı. Yaxşı, sonra nə olacaq? İndiki çətin və ağır vaxtda polisin əhəmiyyətini təsəvvür etmək üçün xüsusi bir əqli qabiliyyət tələb olunmur. Əgər cəmiyyətin polisə münasibətini mənfiyə doğru dəyişmək üçün çalışanlar istədiklərinə nail olsalar, bu nələrə gətirib çıxarda bilər? Onu düşünmüsənmi? İndiki məqamda cəmiyyətin bütün dövlət institutlarına mütləqə yaxın inamı son dərəcə vacibdir. O dərəcədə ki, hətta bir eksistensiallıq problemi,
mövcudluq məsələsidir, deyə bilərik. Ayrı vaxt bütün dövlət institutlarının fəaliyyəti, effektivliyi müzakirəyə çıxarılar, sorğulana bilər, amma indi yeri deyil. İndiki mərhələdə cəmiyyətin dövlətin hər hansı institutuna olan şübhəsi ballarla yox, itirilən insan həyatları ilə ölçülə bilər. Amma belə bir həssas vəziyyətdə də dövləti hansı yolla olursa olsun gözdən salmaq üçün xüsusi qurulmuş təbliğat maşınları var, tam gücləri ilə də işləyirlər. Həm də bunu o qədər həyasızlıqla edirlər ki, hətta niyyətlərini gizlətməyə belə çalışmırlar. Bizim işimiz hökuməti şərləməkdir. Bizim işimiz hökuməti şərləməkdir. Gördüyünüz kimi, Milli Şuranın üzvü Qənimət Zahidov açıq şəkildə deyir ki, onların işi hökuməti şərləməkdir. Şərləmək. Buradan aydın olur ki, Milli Şura əslində siyasi təşkilat deyil. Çünki siyasi təşkilat şərləməklə məşğul olmaz. Milli Şura xüsusi olaraq qurulmuş dezinformasiya generatorudur. Niyə? Onun məqsədi nədir? Orada toplaşanlar bununla nəyə nail olmaq istəyirlər? Gəlin, atı daşlığa sürmədən elə özlərindən soruşaq. Beləliklə, indi Qənimət Zahidov Fransadan bizimlə Skype bağlantısında olmalıdır. Qənimət bəy, eşidirsinizmi bizi? Xoş gördük, yavrum, eşidirəm. Necəsiz, nə var, nə yox? Əla, bildiyiniz kimi Fransada artıq peyvəxanlar açılıb. Vururam özümsün. Nuş olsun. Yenə də hər oturanda 50 bakal. Ay, qırışmal, olur. Arada 50 də olur. Qənimət bəy, bildiyiniz kimi sizin haqqınızda dezinformasiyalar kralı deyirlər. Və etiraf eləyək ki, haqsız da deyirlər. Yəni, haqsız deyirlər bunu deyənlər. Amma maraqlıdır ki, hazırda radikalların əsas media ruporlarından biri sizsiz. Bu iki adı bir sıska vücudda necə yerləşdirmək olur? Yavrum, nə olursan ol, kralından ol. Mən dezinformasiyanın nökəri deyiləm ki, kralıyam. Bugün sabah tacımı başıma qoyub, çıxıb dezinformasiya taxtında da oturacağam. Bilirsən, axmaqlar mamut deyirlər ki, nəsilləri kəsilsin. Nə qədər desən, axmaq var. İnanıblar, inanırlar, inanacaqlar. Mənə də başqa nə lazımdır ki? Son vaxtlar tez-tez belə fikir rastımıza çıxır ki, hər hansı məlumatı verən insanın keçmişi də önəmlidir. Amma sizin keçmişinizə baxanda, yumuşaq desək, olduqca maraqlı və insanı inanmağa bir o qədər də sövq etməyən keçmişiniz var. Elə isə niyə düşünürsünüz ki, insanlar sizə inanırlar? Yavrum, sən hələ mənə baxanda cavansan. İnsan axmaqlığının anatomiyasına bələd deyilsən. Vaxt olanda mənə privata yıx. Bu haqda sənə dərs keçim. Keçmiş, meçmiş, bunların hamısı bəhanələrdir. Sən insanların inanmaq istədiyi şeyi desən, keçmişin lap Əli Kərimlinin vizdanı qədər çikli olsa da, sənə inanacaqlar. Əsas odur ki, kütlənin səndən nə eşitmək istədiyini biləsən. Mən bunu bilirəm və deyirəm. Yaxşı, gələk bayaqki iclasda dediyiniz fikrə, nəyə görə siz hökumətə şər atmalısınız ki, yəni niyə bunu özünüzdə iş seçmisiniz? Bizə lazım olan budur ki, cəmaatda hökumətə qarşı nifrət yaradaq. Doğru yolla, əyri yolla fərqi yoxdur. Əgər biz düzünü deyəndə o nifrət oyanacaqsa, düzünü deyərik. Amma oyanmır. Demək, şər atmalıyıq da. Hər oyunun öz qaydası var. Səmimiyyətə görə təşəkkür edirəm. Son bir sual da verim, yekunlaşdıraq. Pandemiya dövrü çox ağır mərhələdə. Olmazmı, heç olmasa indi dezinformasiya yaymayasınız? Ay səni, elə bir molla deyirsən ki, olmaz ki, məyərəmlik ayında bozbaş yeməyəsən. Vaxtı elə indidir də. Ayrı vaxt dezinformasiya bir ziyan vuracaqdırsa, indi 3 ziyan vurur. Bizim də istədiyimiz budur. Aydındır. Başqa sualım yoxdur. Daha doğrusu var, sadəcə səsləndirməyə ehtiyac qalmadı. Sağ olun, Qənimət bəy. Biz indi ən qorxulu vəziyyətlə üzrəyik. Nədir ən qorxulu vəziyyət? Pandemiya, xəstələrin artması? Yox. Ən qorxulu şey qeyri-müəyyənlikdir. Elə bir vəziyyətdəyik ki, bugün dünyada heç kim gələcəklə bağlı proqnoz vermək istəmir.
Suallar qalaq-qalaq, cavablar isə yox. Pandemiya nə vaxt bitəcək? Bilinmir. Bitəndən sonra nə olacaq? Bilinmir. Dünya iqtisadiyyatı hara qədər tənəzzül edəcək? Bilinmir. Valyutaları, nefti yaxın aylarda nə gözləyir? Bilinmir. Bütün bu sosial-iqtisadi problemlər dünyada, eləcə də ayrı-ayrı ölkələrdə hansı siyasi gərginliklərə yol aça bilərlər? Bilinmir. Bilinmir, bilinmir, bilinmir. Hazırda istənilən düşünən insanı narahat edən hər 10 sualdan 9-una istənilən normal ekspert bilmirəm cavabını verəcək. Qarşıda uzun və qapqaranlıq bir məçulluq tuneli var. Bütün bəşəriyyət sürətlə həmin tunelin içinə girib və zülmət qaranlıqda irəliyə şığıyırıq. Bu məçulluq adamı lap dəli edəcək gücdədir. Amma buna baxmayaraq, bu qədər bilmirəmlərin, bu qədər cavabsız sualların arasında hər kəsin etiraf etsə də etməsə də, boynuna alsa da almasa da dəqiq bildiyi bir məsələ var. Xilas edici cavab, o da budur. Nə olursa olsun, heç bir halda bizi tək qoymayacaq bir dövlətimiz var. Bəli, bax, buna hamı inanır. Niyə hamının adından danışırsan? Bəlkə heç mən inanmıram. İnanırsan. Hardan bilirsən də, bax, hardan? Çünki indiki mərhələnin bu qədər məçhullarının arasında istənilən, hətta ən iradəli, ən möhkəm adam da ağılını itirə bilərdi. Eyni vaxtda bu qədər cavabsız qalan, son dərəcə ağır suallar insanın üstünə gəlirsə, normal adam dəli olar. Amma biz olmamışıq, çünki bütün bu cavabsız suallara verilən bir universal, kəsərli, ötkəm cavabımız var. Dövlət. Bütöv bir xalqın və ayrı-ayrılıqda hər kəsin qorxu məsulluğundan sığorta ümidi. Bax, ona görə indiki məqamda insanların dövlətə olan inamlarını sarsıtmaq təkcə siyasi-ictimai məsələ deyil. Bu, cəmiyyətin sürətlə üstünə getdiyi böyük qaranlıq məsulluğun qarşısında malik olduğu yeganə sakitləşdirici cavabı əlindən almaq cəhdidir. Mənəvi cinayətdir. Hazırda proqnozlaşdırıla bilinməyən bir gələcəyin qarşısında insanların yeganə tutunacağı Azərbaycan dövlətidir. Ona görə, məhz indi onun güclü olması hər zamankindən daha vacibdir. Vacibdir ki, biz ayaqda dura bilək və buna görə bizim ayaqda durmağımızı istəməyənlər məhz o cavabı yalanlayıb əlimizdən almağa çalışırlar. Belə, bütün bu məsələlərdən hələ danışacağıq. Sağlıq olsun, möhkəm olun.